Ülkədə sosial-iqtisadi vəziyyət qiymətləndirilməsi adətən birinci cəmiyyətin rifahının vəziyyətindən keçir. Ki, cəmiyyətin rifahında hansı dəyişikliklər baş verir və hansı istiqamətə gedir. İkincisi, ölkənin makro-iqtisadi göstəricilərində durum nədən ibarətdir. Əgər cəmiyyətin rifahından danışırsa, təbii ki, ilk növbədə cəmiyyətin əldə etdiyi gəlirlər hansı istiqamətə dəyişib, qiymətlər əhalinin rifahına necə təsir göstərir və nə dərəcədə baş verən proseslər əhalinin rifahının yüksəlməsinə xidmət edir sualıdır. Bu baxımdan təbii ki, xüsusilə məsələn 2019-cu ildə əgər xatırlayırsınızsa, əhalinin bir qədər aşağı gəlirli sosial qruplarının vəziyyətini yaxşılaşdırmaq üçün ölkə səviyyətində müəyyən qərarlar qəbul olunmuşdur. Ardasa hökumətin hesablamalarına görə 2 milyard yarımlıq bir vəsait dövlət büdcəsindən sosial vəziyyətin yaxşılaşdırılmasına yönəldilmişdir. Sonradan 2020-ci ilin pandemiyası gəldi, iqtisadi fəallıq azaldı və dalınca 2021-ci ildə baş verən proseslər. Hər halda hökumətin elan etdiyi rəsmi, elan etdiyi açıqladığı rəqəmlərlə həm makro iqtisadi göstəricilərlə bağlı iqtisadi vəziyyət, həm əhalinin rifahı ilə bağlı vəziyyətlə real durumun apardığımız müşahidələr arasında bir ziddiyyət görünür. Çünki əhalinin gəlirlərinin artımında nominal artım müşahidə olunsa da, real olaraq əhalinin gəlirlərində azalmalar müşahidə olunur. Çünki əhalinin real gəlirlərinin artımı haqqında səsləndirilən rəqəmlər, daha doğrusu real deyil, nominal gəlirlər haqqında səsləndirilən rəqəmlər belə inflyasiyanın səviyyəsindən daha aşağıdır. Məsələn, əgər ölkədə rəsmi olaraq dövlət elan edirsə ki, orta illik inflyasiya 6.2% olub, əslində isə ilin sonu ilə ilin sonunu müqayisə edəndə il ərzində baş verən dəyişiklik 12% rəsmi elan olunmuş inflyasiya səviyyəsidir. Ancaq bu inflyasiya səviyyəsini hökumət hesablayarkən, yəni hələ onun bir nə dərəcədə dəqiq hesablanıb bunu bir qırağa qoysaq, inflyasiya hesablanması üçün, istehlak qiymətləri indeksinin hesablanması üçün istifadə olunan o səbət deyək, o səbətin tərkibi 500-dən çox məhsuldan ibarətdir. Təbii bu məhsulların hamısı əhalinin həyat səviyyəsini incidir, təsir göstərmir. Xüsusilə əhalinin daha çox istehlak etdiyi ərzaq səbətinə baxsaq, ərzaq səbəti üzrə qiymətləndirmə aparsaq, biz qiymət dəyişikliyinin haradasa 40-50% civarında olduğunu göstəririk. Ancaq bunun müqabilində əhalinin gəlirlərinin artması təxminən 7-8% yaxud 10% civarındadırsa, deməli bu əhalinin rifah səviyyəsinin pisləşməyə doğru dəyişdiyini göstərir. Bu çox önəmli bir göstəricidir. İkincisi, hökumət bir tərəfdən məşğulluğun artdığını göstərir, yəni iş yerlərinin artdığını göstərir. Ancaq bu artım real olaraq, belə deyək ki, ölkədə iqtisadi fəallığın artması istiqamətində nə dərəcədə doğru olduğunu söyləməyə çətinləşdirir. Çünki biz 2003-cü ildən üzü bəri ölkədə çox sayda iş yerlərinin yaradılması haqqında statistik məlumat alırıq. Ancaq ciddi şəkildə ölkə iqtisadiyyatında ciddi bir struktur dəyişikliyi baş vermir. Yəni, iş yerlərinin yaranması, yeni iş yerlərinin yaranması ölkədə məhsuldarlığı artırmırsa, ölkədə strukturunda irəliyə doğru bir dəyişiklik baş vermirsə, bu sadəcə olaraq, belə deyək ki, iş yerlərinin hansısa, məsələn, baş verən iş yerlərinin nədən ibarət olur, hansısa dövlət qurumlarında müvəqqəti iş yerlərinin yaranması hesabına iş yerlərinin artması. Bu da təbii ki, cəmiyyətin rifahı halında, əhalinin gəlirlərində ciddi şəkildə özünü göstərmir. Yəni, bu baxımdan
En hususi gösterici olan cəmiyyətin rifahının yaxşılaşması istiqamətində biz bunu bütün cəmiyyəti eyni dərəcədə şamil edə bilmirik. Təbii ki, orta aylıq əmək haqqının artımı haqqında danışmaq olar, nə bilim, minimum əmək haqqının artırılması haqqında hökumətin rəqəmlərinə istinad etmək. Ancaq bütün bu dəyişikliklər geniş mənada rifahı, əhalinin rifah səviyyəsinin dəyişilməsində, yaxşı mənada dəyişilməsində ciddi rol oynamır. Əksinə, kiçik bir qrupda bu vəziyyət daha da yaxşılaşsa, yəni bu böhran proseslərinin bir xüsusiyyəti də var ki, gəlirlərin yenidən bölgüsü daha yüksək gəlirli əhali təbəqəsinin xeyrinə dəyişir. Aşağı gəlirli əhali təbəqəsində rifah səviyyəsi getdikcə pisləşir, daha yüksək gəlirli müəyyən əhali təbəqəsində isə gəlirlərin daha da sürətlə artması baş verir. Bu baxımdan bir mənalı olaraq rifah səviyyəsində pisləşmə doğru gedir. İqtisadi göstəricilərdən çox üzərində dayanmadan, yəni ümumi daxili məhsulda artım hökumətin elan elədiyi, nə bilim 5.6% artım, sənaye, qeyri-neft sektorunda müəyyən qədər belə deyək 7% artımlar. Bunlar bunun belə deyək özü, belə deyək müəyyən qədər mübahisəli məqamlardır. Ona görə ki, bu rəqəmləri biz əvvəlki ilə müqayisə edirik. Ancaq söhbət daha belə deyək, məsələn, sabit olan 2019-cu ilə müqayisə elədikdə biz real artımın daha az, məsələn, 1%-lik bir real artım görürük. Yəni bu baxımdan statistik baxımdan hökumətin elan etdiyi rəsmi iqtisadi fəallıq göstəriciləri ilə əhalinin rifah səviyyəsinin onun göstəriciləri arasında bir uyğunsuzluq var. Burada sualda bir anlaşılmazlıq var. Əvvəla bu neftin qiymətinin büdcədə nəzərə alınması məsələsi. Bizdə bəzən bunu elə şişirdirlər ki, güya ki, bu nəyisi dəyişir. 50 dollar civarında, neft 50 dollardan hesablanıb, bu büdcənin proqnozlarını tutmaq üçün hökumət bundan istifadə edir. Ancaq belə deyək ki, neft 70 dollar olacaqsa, 80 dollar olacaqsa, əlavə gəlirlərlə, hökumət o əlavə gəlirlərin hansısa formada belə deyək ki, istifadəsinin məhdudlaşdırılması haqqında bir qərar olmadıqca, neftin qiymətinin neçədən nəzərə alınması olsa-olsa bizə yalnız neftin qiymətinin aşağı düşdüyü dövrlərdə təsir göstərir. Yəni bizdə bu büdcə proqnozlaşdırılmasında neftin qiymətindən sanki bir qədər gəlirlərin hesablanması üçün bazı rolunu oynamaq üçündür. Ancaq, məsələn, hökumət desə ki, 70-50 dollardan götürmüşük və 50 dollardan artıq gəlirlər toplanacaq, istifadə olmayacaq, bu da bunun əhəmiyyəti olur. Bir də təbii ki, neftin gəlirləri 50 dollardan aşağı, neftin qiyməti 50 dollardan aşağı olacağı təqdirdə bu büdcənin daxil olmayacağı məbləğlər hesablanır və bilirik ki, son illərdə bu cür hallarda hökumət hər zaman neft fondundan vəsaitindən istifadə hesabına və yaxud hansısa xərcləri belə deyək azaltmaq hesabına bunu aradan qaldıra bilir. Yəni bu məsələdə mən bu gün Azərbaycanda neftin qiymətinin büdcə proqnozlaşdırılmasında belə deyək həddən artıq əvvəlki qədər şişirdilmiş rolu qeydə alınmır. O ki, qaldı qiymətlər məsələsində. Burada iki vacib məqama diqqət yetirmək lazımdır. Birincisi, neftin qiymətindən asılı olmayaraq, yəni neftin hətta qiymətlərinin, məsələn, əvvəlki dövrdə aşağı qiymətlərində dövlət büdcəni doldurmaq üçün qiymətləri qaldırmasına bir vasitə kimi istifadə edirdisə, bayaqları o çıxışın əvvəlində dediyim o sosial paket məsələsi ki var, 2 milyard yarımlıq. Əslində, Azərbaycan dövlət büdcəsi artıq sosial xərclərinin asılıq vəziyyətinə düşüb. Büdcədə sosial xərclər hökumət real olaraq gəlirləri ödəmək iqtidarında olmayan səviyyədədir. Yəni təsəvvür edin ki, əgər bu il üçün, 2022-ci il üçün nəzərdə tutmuş dövlət büdcəsinin dövlət neft fondundan alınan transferini kənara qoysaq, dövlət büdcəsinin gəlirləri büdcənin cari xərclərinin hardasa 60%-ə qədər bir hissəsini ödəyə bilər. Bu çox böyük bir təhlükəli göstəricidir. Yəni dövlət neft fondu faktiki olaraq, yəni hətta bir qədər də belə deyək, dövlət büdcəsinin vergi gəlirləri nəzərə alınsa, bu vəziyyət biraz da gərginləşir. Yəni o baxımdan dövlətin sosial öhdəliklərini yerinə yetirmə imkanları getdikcə məhdudlaşır. Yəni o ikincisi bir tərəfdən iqtisadi fəallığın olmadığı dövrdə hökumət qiymətləri qaldırmaqla büdcəyə əlavə vəsait əldə edir. Buna biz adətən inflyasiya vergiləri deyirik. Məsələn, gələn ilin büdcəsinin gəlir artımlarına baxanda əlavə dəyər vergisində olan, aksizlərdə olan, belə deyək ki, gömrük rüsumlarında olan, dövlət rüsumunda olan, yəni dövlət rüsumlarının özündən faktiki olaraq iki dəfə çox artım görünən, yəni bütün bunlar qiymət artımı hesabına baş verən artımlardır. Yəni, büdcənin artımında baş verən həmin o gəlir artımı heç də iqtisadi fəallığın artması hesabına deyil, daha çox qiymətlərin artması hesabındadır və bunun nəticəsində də real olaraq nə baş verir? Dövlət bir tərəfdən büdcədən güya ki, sosial
ödənişləri artırır. Ancaq digər tərəfdən həmin ödənişləri əlavə dəyər vergisi, aksizlər, rüsumlar və s. formasında yenidən əhalinin cibindən çıxarır. Bu da yenə bayaq dediyimiz suala gəlir ki, əhalinin rifah vəziyyətinin azalması baş verir. Yəni, gəlirlərin, məsələn, elan olunursa 2.5% nominal artım var. O nominal artımın sərəncamda qalan gəlirlər nə qədər təsir edir, onu da baxmaq lazımdır. Çünki vergilər formasında bu gəlir artımı hansısa formada dövlət yenidən vergi formasında geri alır. Qiymət niyə qalxır məsələsi? Məsələn, ondan ibarətdir ki, indi baş nazirin yanında da bir müşavirə olub və anti-inflyasiya tədbirləri, anti-inflyasiya, inflyasiyanın qarşına alınması üçün tədbirlər həyata keçirilməsi nəzərdə tutulub. Məsələn, biz mütəxəssis olaraq, hələ də hökumətin heç hansı bir hesabatında ciddi şəkildə bu ölkədə qiymət artımları, inflyasiyanın səbəbləri nədən ibarətdir, sualın cavabı tapa bilmirik. Əksər hallarda hökumət bunu idxalla bağlayır. Dünya bazarlarında qiymətlər qalxır və bizdə də bu proses baş verir. Əgər bu doğrudan da bu qədər dünya bazarından asılıq vəziyyəti varsa, yəni yenə də hökumət özü elan edir ki, əsas ərzaq məhsulları üzrə bizim təminat səviyyəmiz yüksəkdir. Hökumət dünya bazarında gedən qiymət artımlarını qarşına ala bilərmi? Təbii ki, yox. Bu, onun imkanında olan bir məsələ deyil. Ancaq həqiqətən Azərbaycanda qiymət artımları məhz əsasən, belə deyək, əksər hissəsi idxalla bağlıdır. Yəni, dünya bazarında baş verən proseslərlə bağlıdır. Bu proseslərin, dünya bazarının asılıq səviyyəsinin illərdir biz o, belə deyək ki, asılıq səviyyəmizi bilmirikmi? Bunun qarşına almaq üçün, yəni bu belə bir şeydir ki, bu bir il, qısa müddətli dövrdə bunun qarşına almaq üçün tədbir görmək mümkün deyil. Bu asılığı aradan qaldırmaq üçün uzun zaman lazımdır. Ölkə iqtisadiyyatının strukturunu dəyişmək lazımdır. İstehsalın strukturunu dəyişmək lazımdır. Yəni o baxımdan qiymət artımlarında bir tərəfdən hökumətin tənzimlədiyi qiymətlər çox önəmli rol oynayır. İkinci tərəfdən ölkədə iqtisadiyyatda olan inhisarlaşma səviyyəsinin son dərəcə yüksək olması bir mənalı rol oynayır. Yəni bizdə hətta həmin o qiymət qalxımında xərc inflyasiyası deyilən element daha üstündür. Yəni bu daha çox inhisar səviyyəsinin yüksək olmasına bağlıdır. Rəqabətin olmaması həmin inhisarçılar sadəcə istədikləri qədər qiymət artımına getməyə imkan verir. Təbii ki, burada bir qədər də o pul amilləri, monetar amillər də mümkündür. Yəni onun da inflyasiyası var. Yəni hökumətin bu saat daha çox nəzarət edə biləcəyi element monetar amillərdir. Onun da nəzarət etmə imkanları məhduddur. Yəni əgər bazarda rəqabət formalaşdırılmasa, iqtisadi fəallıq artmasa, həm idxal formasında, həm də daxildə qiymətlərin artması formasında qiymət qalxımları gedəcək. Hökumət əhalinin sosial vəziyyəti ağırlaşdırıcı daha böyük təbəqələrə, daha çox insana sosial yardım göstərmək xəttini üzərinə götürür və bununla da dövlət özü-özünü belə deyək ki, tələyə salır. Çünki əhalinin sosial vəziyyəti ağırlaşdıqca, hökumətdən asılı, büdcədən asılı cəmiyyət hissəsi təbəqəsi artdıqca daha çox vəsait büdcədən ayrılma olur müxtəlif kanallarla. Fərqi yoxdur. Bu bir tərəfdən sosial yardımlar ola bilər, bir tərəfdən əmək haqqlarının artırılması ola bilər və yaxud hansısa formada subsidiyaların verilməsi ola bilər. Yəni bütün halda hökumət məhdud büdcədən daha çox sosial vəziyyət yaxşılaşdırmaq üçün vəsait ayırmağa məcburdur. Bu isə büdcəyə daha çox vəsait toplanmasını tələb edir. Büdcəyə vəsait imkanları isə məhduddur. Yəni o baxımdan dövlət üçün artıq indi demir, hökumət üçün artıq indi yox. Artıq neçə illərdir biz deyirik ki, hökumət əgər ölkədə həm büdcə fəallığına, büdcə gəlirlərinin artmasını və iqtisadi cəmaatın rifahının yüksəlməsini istəyirsə, iqtisadi fəallığın daha geniş cəmiyyət, daha geniş təbəqələrin cəlb olunması ilə buna nail olmalıdır. Bunun yolu nədən keçir? Təbii ki, ölkədə biznes mühitin real olaraq yaxşılaşdırılmasından, insanların təşəbbüskarlıq azadlığına meydan verilməsindən, məsələn, yenə iqtisadi fəallıqla bağlı danışırıqsa, ölkədə ötən il investisiya qoyuluşları azalıb, ciddi şəkildə əvvəlki ilə müqayisədə azalıb. Xüsusilə bank sektoruna investisiyaya yönəldilən vəsaitlərin, investisiya üçün yönəldilən kreditlərin məbləği iki dəfə azalıb. Əhalinin iqtisadi fəallığında müşahidə olunan müəyyən səviyyə qalıbsa, bu qiymət artımı hesabına da, əgər qiymət artımını nəzərə alsaq, burada da azalır. Yəni bu baxımdan əgər ölkədə iqtisadi azadlıqlar genişlənməsə, eyni zamanda o ölkədə əlavə investisiya qoyuluşları üçün, xarici investisiyalar üçün normal mühit yaradılmasa, büdcənin imkanları getdikcə məhdudlaşacaq və hökumətin özünün, belə deyək ki, o əhalini müəyyən qədər büdcədən asılı saxlamaq cəhdləri uğursuzluğa düşər olacaq. Proqnoz vermək
mürəkkəbdir. Mən Azərbaycanda illərlə deyirəm ki, Azərbaycanda iqtisadi proqnoz vermək çox mürəkkəbdir. Çünki iqtisadi proseslər daha çox iqtisadi hadisələrin təsiri altında deyil, daha çox siyasi, daha çox siyasi amillər var. Yəni, məsələn, yaxın 5 ildə hökumət bütün hallarda illərləndir ki, prosesləri nəzarətdə saxlayır. Bu, inzibati amilləri gücləndirmək hesabına, neft yerlərinin artması hesabına və s. amillər burada rol oynayır. Məsələn, yaxın 5 ildə neftin qiymətləri necə ola biləcəyini heç kəs söyləyə bilmir. Yəni, bu, qalxa da bilər, azala da bilər. Yəni, ümumi tendensiya haqqında nə qədər danışsaq da, konkret olaraq hökumətin neft yerlərində nələr dəyişəcək bilmək çətindir. Sadəcə bizim proqnoz verməyimiz üçün hökumətin dəqiq bir strategiyaya malik olması lazımdır və onu açıqlamalıdır. Bizdə o yoxdur. Hətta strateji sənədlərlə bağlı təqdim olunan sənədlər belə bir çox hallarda işləy olmur. Yəni, gəlişi gözəl sözlərlə qurulur, ancaq onların icra mexanizmləri olmur. İkincisi, hökumət məsələn, həmin o tənzimlənən qiymətlər haqqında bir dəqiq cəmiyyətə təqdim eləmiş qrafik yoxdur ki, hansı ardıcılığına qiymətlərdə hansı dəyişiklər baş verəcək. Yəni, o baxımdan bir iqtisadçı olaraq mən hər zaman proqnozlardan qaçıram ki, nələr gözlənir. Hər halda, belə deyək ki, bu proses indiki vəziyyətlə, yəni indiki o iqtisadi məhdudiyyətlərlə, indiki biznesə yanaşma ilə və hökumətin sadəcə həm büdcə proseslərinə, həm iqtisadi tənzimləmə adətlərinə bu cür baxış davam edirsə, təbii ki, iqtisadi vəziyyət getdikcə ağırlaşmaqda davam edir. Və belə deyək ki, biz ciddi bir iqtisadi inkişafla üzləşə bilməyəcəyik təəssüf ki. Əksinə, bizi iqtisadi tənəzzül gözləyir.